Sabahınız hayır, hoş gördük sizi. Bugün akşam yemeği hazırlayacağım. Böyle evde ne var? Bakırsız, kartof var, soğan var, sarımsak var, belki kök var, belki kabak var, belki badımcan var, belki istiyot var veya pomidor var. Birce yumruk et olsa kifayetti. Yani bu 3 adamı doyurabilir, 3-4 adamı doyurabilecek bir yemek hazırlayabiliriz. Elbette ki kartofun sayını çoğaldabiliriz. Veya bura belki kimse kabak yemir, kelem yer. Gül kelem koyabiliriz. Veya etsine badımcanı çoğaldı, baz aldabiliriz. O sizin elinizde de, evinizde ne var? Bakın görün, ona uygun hareket edin. Yani başınızı tutmayın ki, ay ben ne yiyeceğim, hiç ne yoktu. Öyle bir söhbət olabilmez. Evde hemşire nesi var? Düğü var, makaron var, o var, bu var. Bugün ben tərəvəzlərdən istifadə edeceğim ve etten istifadə edeceğim. Gelin başlayalım. Başınızı çok ağrıtmayın. Ha, deyirsiniz ki, et yemeyenler var, eti istemiyor. Onda sabah veya bir gün başka bir növde bir şey göstereceğim size. İndi tərəvəzlərimizi təmizlədik, yuduq. Birinci nədən başlayırıq? Əti hazırlamaq üçün soğanı doğrayacağıq. Soğanı, sarımsağı doğradıq. Soğanla sarımsağı qızardacağım. Daha sonra qıymaya qatacağım. İstəyirsiniz iri doğrayın, istəyirsiniz sıfırda doğrayın. Sonra bunu ət maşınından da keçirdə bilərsiniz. Və mətbəx robotunuz varsa, oradan da keçirdə bilərsiniz. Sonra küftələr hazırlayacağıq. Bəs deyirsiniz ki, həmişə biz çiğ soğan qoyuruq. İndi nə oldu? Bəzi insanlar narahat edir çiğ soğan olanda içinde. Görürsünüz, lülə kebab yiyirsiniz, kotlet yiyirsiniz. Daha sonra mədənizdə narahatçılıq hiss edirsiniz. Belə elədikdə sizi o soğan narahat eləməyəcək. Amma vücudunuz, orqanizminiz həmin o vitaminləri, mineralları qəbul edəcək. Soğanlarımız qızarmağa başlayır. O arada kartofu, istiyotu, kökü, badımcanı, qabaqları doğradıq. Pomidoru isə lap axıra saxlayırıq. Küftələrimizi hazırlayandan sonra. Onu da deyim ki, bunu bütöv parça tikə ətdən də hazırlaya bilərsiniz. Kimin necə istəməyinə bağlıdır və kimin nə qədər əti olmağına bağlıdır. Toyuqdan da hazırlaya bilərsiniz. Toyuğun döş ətindən. Yəni burada sümük olmayacaq. Əsas məsələ odur ki, sümüksüz olmalıdır. Və indi həm kartofu, həm badımcanı suya qoymalıyıq. Niyə görə? Kartofun kraxmalı çıxsın, badımcanın da acısı çıxsın. O vaxta qədər də artıq küftələrimizi də hazırlaya bilərik. Soğanların nə dərəcədə qızarmasını istəyirəm görəsiz. Görürsünüz, onlar qızarmayıb, ancaq acısını verib və pörtdəni belə bil ki. Və indi həm qiyməni, həm də soğanı rondodan keçirdəcəyəm. İndi rondonun içine soğanları əlavə edəcəm. Soğanlar biraz parçalandıqdan sonra tamam əzmirik, pürü halına gətirmirik. Təkcə parçalayırıq belə. O tuzu biraz az qoyum, sonra baxarıq. Biraz kəkli yoxdur. Bir azacıq, lap azacıq qırmızı istiyot var burada. Amma bu acı istiyotdur. Görürsünüz, ona görə az qoyuram. Paprikam yoxdur. Və sarı kök qoyacağım. Və əti də əlavə eləyirəm. Hamısını bir yerdə parçalayacağım. Daha doğrusu ət artıq çəkilmiş haldadır. İstəyirəm ki, bunlar yaxşıca qarışsın. Və indi tavamızı ateşə qoyduq və bir azacıq yağ qoyacağım bura. Biraz da şit yağ qoyacağım. İstəyirəm ki, tamı yaxşı olsun. Və birinci növbədə bu tavaya bunu niyə qoyduq? Çünki bunların hamısını biraz mən toğlamaq deyirəm, indi bilmirəm, düz deyirəm, düz demirəm. Sifdə kartoflarımızı qoyacağıq. Kartofu yuduq, suda saxladıq, yuduq, kraxmalı getdi. Yəni kaloriyası biraz azaldı, belə deyə bilərik. Bir azacıq
Hər tərəfinə həm yağ dəyəsin. Tavadan çıxardandan sonra isə duzunu vuracağım. Çox yox, hardasa bir 3-5 dəqiqə. Çünki daha sonra bunu sobaya qoyacağım, hamısını birdən. 3-5 dəqiqə. Bunun yanına qabarları da qoymaq olar. Amma çox sıx olmasınlar. Siz çox hazırlayırsınız, bəlkə elə kartof onun dibini tutacaq, mən əlavə vaxt getməsin, həm də əlavə iş görməyəm deyə, hamısı bir yerdə olsun. Baxın, kartofun artıq, istəyirəm göstərim, bir tərəfi cızıq kimi bişməyə başlayır. Yəni, hazır olmur, amma yağı canına çəkir, kraxmalı olmadığı üçün qaralmaq söhbəti olmasın. Ona görə bunları hamısını beləcə doğrayırıq. Gördünüz, heç 3-5 dəqiqədə keçmədi. Mən indi yavaş-yavaş bunları götürüb tavaya düzəcəyim. Ən axırda isə şiftələr paylaşdıracaq. Deyə bilərsiniz ki, elə bunlar gərək uzun-uzun olsun, yox istəyirsiniz bunları girdə-girdə eləyin, istəyirsiniz kvadrat, kub, üç bucaq, necə istəyirsiniz doğrayın, o sizin fantaziyanıza baxır. Bu bir köklər istiyotu əlavə elədim. Kök biraz geç düşəndir, bilirsiniz, istiyot keçir. İstiyotu aralarına keçir getirəcəyəm. Kök isə biraz çox qalacaq tavada. Çox yaxşı ətirli olur, tamlı olur. Və kartof qoymaq olur. Qalqar biberi ilə birlikdə. Çox yaxşı ləzzətli olur. Yəni, ancaq kartof və ətdən yapışmayın. Bütün tərəvəzlərdən istifadə edin. Onu demək istəyirəm. İndi badımcanı gətirəcəyəm. Artıq sıra badımcanlara da çatdı. Onları da qoyduq tavaya və qızartmırıq. Bir balaca dediyim kimi tavlayırıq bunları. Tərəvəzləri yığdım mən qaba. Badımcan hələ aşağıdadır. Və bunları bura yığdıca üzərinə bir azacıq duz səpmək lazımdır, çünki biz bunları duzlamamışdıq. Əliniz eləsəniz, bu daha da ləzzətli olur. Və 3-5 tərəvəzlə belə yaxşı görünüşlü bir yemək hazırlamaq olar. Bu hələ hazır deyil. Və bunlar da indi tavadan götürüb qoyacağım. Gördünüz, neçə dəqiqə çəkdi bunların burada olması? Tamamilə az. Təkcə formalarım tutsunlar deyəni. İndi ocağın ateşini biraz açdım. Bunları hələ yumuşaqdılar, heç formalarını tutmayıblar. Bir azacıq formalarını tutsunlar. Belə bir rəngləri dönür. İstəyirəm pomidorların da tamı ətə keçsin. Çünki pomidor, badımcan, ət bunlar bir-birindən ayrılmaz bir üçlüydü. Və demək olar ki, xörəyiniz hazırdır. Amma hələ işdən gələn vaxt deyildi, belə deyək. Nəyəcəksiniz? Qoyursunuz bunu qalır, üstünə bir qapaq örtün, heç bir şey olmaz. Yarım saat qalmış, sobanızı yandırın və qoyun sobaya. Bişəndən sonra yenə də sizinlə görüşərim.
Yemeğimiz sobada bir 15-20 dakikaya pişir. Əlbəttə ki, isti sobaya qoyursunuz. Və artıq mənim balam, nəvəm gəldi və biz masaya əyləşirik. Sizə də kim hazırlayıbsa nuş olsun. Bu cürə qonaq da qarşılaya bilərsiniz. Özünüz də bayram süfrəsi kimi eləyə bilərsiniz özünüz üçün. Yəni ki, deməyən evdə heç nə yoxdur. Bir dənə ondan, bir dənə bundan görürsüz, bir tava yemək meydana çıxır. Videonu mütləq paylaşın, like edin, rəylərinizi yazın. Abunə olmayanlar abunə olsun. Süfrəniz dolu, eviniz ruzi bərəkətli olsun. Canınız sağlam və həmişə sülh olsun. Sağ olun, sağlıqla qalın. Xudafiz, görüşənə qədər.